5. element axtarışında başlayırıq. Hər vaxtınız xeyir. Bu ilin sonuncu 5. elementini tapmaq üçün 5. element talk show'su efirdədir. Bugünkü qonaqlarımız da öz uğurları ilə xalqımızı, bizi, hamımızı sevindirən insanlardır. Bu istedadlar sizə də maraqlıdırsa, yaxın oturun. Onlar demək olar ki, artıq qonşu otaqdadılar və öz çıxışlarını gözləyirlər. Gəlin onları bir-bir qarşılayaq. Ooo, kimləri görürük burada? Görəsən idmançılar bir yerə düşəndə həmişə belə mehriban danışır, yoxsa biri deyir, mən güclüyəm, o biri deyir, yox, mən güclüyəm. Beləliklə, xanımlar və cənablar, qarşılayın, karate üzrə milli komandanın kapitanı Şahin Adamov. Hoş geldin Şahin. Salam Şahin. Şahin, sən gələnə qədər istədiyin medallarımı sayım. Sonra gördük ki, bunun sayı hesabı yoxdur. Hamısı Şahinidir. Hamısı Şahinin medallarıdır. Baxın bir görün. Neçə kilodur bu? Şahin, bu boyda medalları qazanmaq üçün nəyə qurban vermək lazımdır? Nə qədər qurbanları olub? Nə qədər adam döyüb bu? Bunlar hamısı deyil hələ. Belə deyək də, əsas axırıncı yarışların medallarını gətmişəm. Mənim hələ evdə 200-ə yaxın medalım var. 200-ə yaxın medal. Sənin neçə yaşın var ki? Yaşım 32-dir, amma onun yarışlara getməyə, biz ildə demək olar ki, 15-20 yarış iştirak edirik. Hələ uşaqlıqda demirəm, gənc yaşlarında daha çox yarışlara gedirdik, iştirak edirdik. İndilərdə, amma əsas yarışlara gedir, yalnız ki, Avropa, Dünya, Liga, Karate 1 yarışlarına. Yəni, ilə neçə medal düşür onda? 15-20-dir. Valla, əvvəllər daha çox idi, amma indi artıq daha da təcrübəli yarışlar iştirak edirik, daha da çətin yarışlarda iştirak edirik. Yəni, olur da indi ilə, nə bilim, deyim, ona yaxın medal qazanır. Yəni, illər getdikcə medalların sayı azalır. Amma səviyyəsi qalxır. Səviyyəsi qalxır, çətin yarışlar olur. Amma üzünüz belə səliqəli qalır. Bu nədən ötürür? Yəni, sizə çata bilmirlər, yoxsa? Çatırlar. Aburut məndə, üzümdə, belə deyək, mənim dişim yarışda 2 dəfə qırılıbdır. Dodağım 2 dəfə tikiş qoyulubdur, yəni ayrı-ayrı vaxtlarda. Bu da hamısı. Travmalar çox olur. Ümumiyyətcə, profesional idman, hər idmanda travma var. Sadəcə, o idmançından asılıdır ki, özünü müdafiəmi deyək və yaxud da, nə bilim, təcrübəsinin hesabına o zədələrdən qorunur. Bizdə məhlədə uşaqlar olurdu, idmana gedirdilər, əllərini divara vururdular ki, buraları belə... Məksinlər. Amma o şeylər olurdu, uşaq vaxtı bizdə də elə olurdu ki, idmançılar gərdi, sırf acıman elirdilər ki, buralar qabarsın və onları çöldə görəndə desinlər, qəmmaş olasın, idmançısın. Şahin, amma bizim uşaqlığımızda mənim yadımdadır, yəni bizim kumirlərimiz olub, Bruce Lee olub, Jackie Chan olub, Van Damme olub. Bu Rambo biraz başqa söhbətdir. Kumirlərimiz olub, idollarımız olub. Yəni, onlara oxşamaq istəyirik. Amma hal-hazırda belə bir kumirlər yoxdur indiki gənclərdə, belə aktorlar. İndiki, mən sizə belə deyim də, indi biraz zamanə dəyişib. İndi hamı oturub kompüterə, uşaqlar, gənc nəsil, əvvəl nə idi? Ancaq televizordan filmlər idi. Dəcə mənim anam həmişə alladırdı məni, deyirdi ki, bax, qazet proqram olur deyə, orada göstərdi saat neçədə, nə biləm, Frankəs, Bruce Lee-nin filmi, nə biləm, belə bədii filmlər. Mən anam həmişə deyirdi ki, bax, özü yaxşı aparsan, dərslər eləsən, zəng gelib deyəcəm ki, filan kino versinlər, Bruce Lee. Mən də həvəslən, özü də Bruce Lee timbolidə, özümü öldürürdüm, hər şey eləyirdim ki, bir dənə kino versinlər. Bir də saat çağırırdı, saat 2-də, gəl bura, bəs kinonu demişəm, indi göstərəcəklər və həvəslə oturub imini Bruce Lee-nin kinosuna baxırdım və yaxud da Van Damme, və yaxud da, bizim dövrdə, belə deyək də, o vaxtlar elə idi, amma indi uşaqları maraq ancaq kompüterdir, planşetdir, playstationdir, belə şeylər. Orada da Bruce Lee-yə baxmaq olardı, sadəcə onlara... Orada o iqrala gedir, orada... Bruce Lee-yə bir ki, biraz oxşuyur. Neçilərdir dostum, amma indi fikir verdim. Saç düzümü dəyişmirsən. Bizdə mən qazində əvvəl qaldığım yerdə, amma Bruce Lee çağırır. Onda gərək elə təqdim eləyərdik ki, 5-ci elementin qonağı Bruce Lee. Azərbaycan Bruce Lee-si. Mən Şahini tanıdım Ford Bayard yarışmasında və olduqca mədəni bir insan.
insan kimi tanıdım. Yəni ki, Şahin ikincidə iştirak edirdi, yoxsa birdə? Birdə. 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 Yaxşı ki, iki də olmayıb. Yəni, o elə o kontingentin arasında o mədəniyyət lap gözə çarpan olardı. Və idmançı və bu qədər təmkinli, bu qədər sakitçiliyi necə saxlayırsınız? Təbiətiniz belədir, yoxsa o idman da karate, axı biraz şərq idman növləridir, orada isə bir fəlsəfə var. Belə bizim, yəni, mənim şəxsən məşqçim, müəllimim həmişə yəni, bizi o yönə yönəldirdi ki, biz həmişə sakit olaq, biz nə bilim, aqresiya göstərməyək, biz nə bilim, belə, yəni, şit olmayaq da, biraz yerimizi bilir. Bəli, o doğrudan da o idmanda vacib olan şeydir. Çünki nə qədər öz yerini bilsən, nə qədər baş aşağı olsan, o qədər sən daha da zirvələrə qalxa bilərsən, daha da böyük nəticələr əldə edə bilərsən. Hansı ki, bəzi idmançılar var ki, 2 gün, 3 gün, 5 gün, 1 ay gedib, amma özlərini necə təqdim edirlərsə, sən baxıb deyirsən ki, mən yalanam da, yəni bu adamı yanında. Məni kimi. Mən də, Şahin, bilməm, xəbəriniz var yoxsa yox, Şotakan Karate Dolu məşğul olmuşam. Bir il getmişəm, bilməm, amma hamıya deyirəm ki, mən də ona görə xoz gedir də, öyle işte. Yox, tək ona görə yox da. Mən bu yaxınlarda Nepalda idim və orada Shaolin rahiblərini gördüm. Çox maraqlıdırlar. Və həmişə düşünürdüm, filmlərdə baxardım, elə Bruce Lee'nin filmləri və s. Onlar karate və s. bu tip idman növlərinə malikdirlər, dalaşırlar, eləyirlər və çox nazik idmançı bədənində və s. Getdim, ora gördüm və o deyirlər, xəyal qırıqlığı yaşadım. Çünki yombul, kök, təmbər, belə. Baxırsa, elədirlər əslində. Özdə onlarda deməli belə bir şey vardı. Onlar pul qazanıb. Yox, hər halda yəqin ki, o da var. Amma mən gördüyüm, mənim qabağıma da fərqli adam. Bəlkə sən başqa yerə aparmışlar, anladım mən. Mən eşitdim, bizdə tam fərqlidir. Yəni, nə yaşdan yaş fərqi var, nə də sənin çəkin, boyun fərqi yoxdur. İstənilən adam məşqini elə bilər. Sadəcə olaraq gələndə, yəni bu insana müəllim bildirir ki, sən profesional olaraq davam edə bilərsən və yaxud da yəni lubitiskidə, yəni özünə görə məşq edə bilərsən, həvəskar məşq edə bilərsən. Amma eşitdiyimə görə, indi dəqiq məlumat bilmirəm, orada həmin o siz dediyiniz Shaolin məktəblərində orada lap uşağı, lap uşaq yaşlarından, lap körpə daş 1 yaşından, 2 yaşından belə qəbul edirlər və orada artıq onların yəni keçid dönəmlər var, etap-etap onları Shaolinliyə, onları nə bilim belə qeyri-adi bir xüsusiyyətlərin üzə çıxardılar. Kimsə başından divar deşir, kimsə nə bilim barmağından ağac deşir, belə xüsusiyyətləri üzə çıxardılar. Onlar var, o məktəblər doğrudan da var. Mən maraqlanmışdım o məktəblərlə və maraqlı bir şeydir ki, çox dəbdə olan bir tendensiyadır Avropalılar arasında uşaqları o məktəblərə göndərmək. Və o Katmanduda gəzəndə də görürsən, o rahiblər gəzirlər, o portağal rəngində, süsi geyimdə, onların arasında saçı qırxılmış Avropalılar var çoxlu. Artıqı, çünki çox dərdədir. Maraqlı bir cərəyəndir, ümumiyyətlə maraqlı idman növüdür və heyf ki, mən çox heyfslənirəm ki, mən vaxtı ikən axıracan sona qədər getmədim. İndi Ranar mənə əsəbləşdirəndə heç olmasa sözlə yox, bir dənə də priyom eləyə bilərdi. Priyom. Biz həmişə, yəni, özümə görə deyirəm, yəni, mən yaxşı dava eləmək istəyirəm, mən gedəcəm idmana, karateyə gedəcəm, orada mənə öyrədəcəklər. Gedirsən, öyrənirsən, nəsə ora, bax, belə priyomlar, sonra həyətdə nəsə bir dava başlayanda hər şey unudursan, nətər gəldi, gedir. Bunun üçün nə etmək lazımdır? Yəni, bu karatinin əsr priyomlarını bu davada necə işlətmək olar? Onlar, mən sizə deyim, onlar əzələn vərdişi, yaddaşından asılıdır. Çünki bilirsiniz, insan o qədər məşq edir ki, bir hərəkəti o qədər, axırı səndə refleks yaranır. Avtomatik. Avtomatik, yəni o qədər olur da, yəni biz idmanda böyümüş insanlarıq. Olur ki, məsələn, təsadüfən kimsə sənə əl atır, refleks yaranlar, təsadüfən blok qoysan, yəni belə də özündən alır, bəlkə də elə belə əli uzadır. Evdə ana çay verir, sən də blok qoysan. Yəni belə şeylər olur, o, yəni, yenə deyirəm, vərdişdən asıdır. O ki, məsələn,
biraz gedirsən, biraz bıraxırsan və yaxud da valideynlər olur ki, uşağı qoyur bir il karateyə, bir il cüdoya, bir il boksa, bir il o uşaq, o uşaqdan heç nə olmayacaq. Nə sağlamlıq cəhətdən, nə də ki, sabahlar özünü müdafiə eləməyə cəhətdən, heç nə də olmayacaq. Çünki onun, uşağın başı, beyni kompüter deyil də, yəni o hər şeyi o dərəcədə yadda saxlaya bilməz. Peşəkar karateçi ilə döyüşçün arasında bir dava düşərsə kim kimi döyər orada? Suallar çox olur da. Bu mənim növbəti sualım idi. Güləşçi döyər, karateçi döyər. Onu heç kim deyə bilməz. Nə biz deyə bilərik, nə siz. O elə bir şey yarananda, elə vaxtlar olur da məsələn, nə bu karate nədir? Gəlirsiz, qışqırırsınız, tullansınız, nəyiz. Belə o bizsiz hə birincisi adamın öz əziyyətini yerə vurmaq olur ki, mən bu qədər əziyyət çəkirəm, sən necə mənim əziyyətimi yəni elə dəyərləndirməyə bilərsən? Əgər elə bir variant olursa, o adamı biz dəvət edirik zala. Döyürük. Yox, döymürük. Döymək başqa məsələ. Yəni, istəyir güləşçi olsun, istəyir boksçi olsun, istəyir nə bilim, hansı, hər hansı bir idman istəyir, qaydası döyüşçü olsun. O adam gəlir zala, dəvət edirik. Həmin öz çəkisində, öz yaşında onunla bir karatist çıxır və orada hər şey artıq məlum olur. Yəni, ortalığa çıxır, kim güclüdür. Olur ki, boksçu gəldi, karatçını döyür. Valla o idmançının özündən asılıdır. O idmançı. Ola ki, boksçu karatisti udar, amma ola ki, karatist yəni, qalib gələ bilər. O artıq idmançının fərdi yanaşmadır, özündən asılıdır. Şahin, Azərbaycan Karate Kombat Təşkilatına üzv oldu. Bəli. Bizim idmançılara bu nəsə yeni bir imkanlar yaradacaq. Nə verir ümumiyyətlə bax, bu təşkilata qoşulmaq? Bu təşkilat yeni yaranıb. Deməli, pulların fikri odur ki, profesional idmanda olan idmançı, VKF, biz bilirsiniz də VKF növündən döyüşürük. Hansı ki, olimpiyadaya daxil olubdur və inşallah 2020-ci ildə Tokyoda olimpiyadada olacaq. Və bunlar o təşkilatı ona görə yaradıblar ki, orada karyerasını bitirən idmançı və yaxud da bu ərəfələrdə olanda, o jobot-votda da çıxmaq istəyir. Keçə bilər, dəvət, özləri dəvət edirlər. Yəni, sən özün istəyinə gəyib deyə bilməzsən ki, mən kombatda vuruşuram. Onlar özləri dəvət edirlər və orada artıq sırf kontakt karate gedir. Yəni, VKF-də kasaniya, dəymək, nakaut falan yoxdur. O yoxdur, amma kontakt, bu kombatda hər şey var. Yəni, daha nakaut eləsən, sən döyüşdə, sən daha çox xal qazanırsan. Qanarar ala bilərsən. Doğrudan. Nə qədər işi? Nə qədər? İdmançın yəqin reytingindən asılıdır. Yox, orasında orada bir var. 20 min sənin nakautuva verirlər. 60 min sənin gecənin döyüşü seçirsən, yəni gözəl döyüş göstərsən. Nə varlı dostum var imiş. Nə qədər nakautlarla bu medallar aldı. 200 gəl sayar qardaş. 200-ü buraq nə ya? 20 minə heç olmasa. Hamısı nakaut olmayıb da, amma yəqin ki, yaxşı Şahin, bax, ümumiyyətlə, indi aydın məsələdir ki, qanaraların çox böyüdür. Sən demə, mənim çox varlı dostum var imiş, mən bilmirdim. Amma son nəticədə məqsədin nədir? Hara gəlib çıxmaq istəyirsən? İlk növbədə məqsədimiz olimpiyada düşməkdir, 2020. Və ondan sonra da bu kombat, karate kombat təşkilatında yəni nə qədər gücümüz çatarsa, nə qədər bizi dəvət edirlərsə, o karate kombat təşkilatında döyüşmək. Əslində bu aydın məsələdir. Sadəcə mənim maraqlı, bütün bu uğurları, yəni ki, sırf karyeranda qarşına qoyduğu məqsədlərə nail olandan sonra, ümumiyyətlə həyatda bilmək istəyirəm. Çünki mən bildiyimə görə idmançıların da öz bir yaş məhdudiyyəti var ki, o vaxtdan sonra ya məşqçi olurlar. Heç kəs əbədi deyil, karyerasında da hansısa bir, yəni bir sonu var. Amma yəni mənim demək ki məşqçi olacaqsan çünki artıq məşqçisən. Çünki dostlarımın övladları sənin yanına gəlirlər. Sadəcə mənə maraqlıdır ki hansısa başqa bir məqsədlərin var ki məsəl üçün bir biznes açasan, nəsə qurasan. Onlar əlbəttə ki onu kim düşünmür ki? Hamı istəyir ki nəsə bir işi olsun. Sadəcə olaraq biz belə deyək də, biz ömrümüzü idmana həsr eləmişik. Nə qədər ki idmanda olmuşuq, biz qıraq bir işlə məşğul ola bilməmişik. Hansısa bir biznesimiz olsun və yaxud hansısa bir dövlət işində, dövlət qurumunda işləyək. Belə şey olmayıbdır. Amma karyera bitəndən sonra ki, əlbəttə ki hansısa bir olaraq fərdi biznes ola bilər və yaxud da hansısa bir dövlət qurumunda nəsə bir işçi kimi yəni işvi elə davam edir. Konkret bir plan yoxdur. Yəni. Konkret plan yoxdur, amma yəni bu işdə də inşallah dövlət bizə kömək eləyir də, hansı ki, sən, çünki biz az deyil də, 23 ildir mən karatedəyəm, 23 ildir mən ömrümün 32 yaşım var,
23 ilini karate əsr eləmişəm. Yəni sırf karatedən idmanla məşğul olmuşam. Ona görə kariyeramı bitirəndən sonra da Allah qoysa hansısa bir işlə. Biz nə deyirəm ki, təxmini ilə biz də 20 ilə yaxındır televiziya sahəsində, indi hər əmrimizin təxmini 20 il. Malik, sən də yəqin 30-a yaxın olar. 30-a yaxındır, bəli, amma indi nə kimi 20 min görməmişəm mən. 20 min qalsın bir qıraq. Söhbət ona gəlir ki, bayağı, biz deyirəm ki, biz bəciklər yığana qədər hər layihədən, deyirəm ki, amma artıq qızıl medallar yığır. Bəcik doğrudan. O bəcikləri şeyə aiddir. Elə boynumdan, bir dənə orada evdə bir yer var, boynumdan işdən gələndən sonra nə olur, elə taxıram oraya, üst-üstə yığıb. Bir də gördüm ki, əməlli başlı bir kolleksiyadır. Bir gün mənə də yəqin verişəcək dəvət eləyəndə, bir qocaman sənətkar ki, mən də bəciklərimdən belə gələcəm. Bəzi idmançılar olur ki, bir də görsən, qayı saxlayanda o bəcikləri asırlar, 30 min dənə bəcik olur da, maşını güzgüdən asırlar. Ki bu idman, həm haqdan qısaqa kopya eləyib, düzəldib, neyinib haqdansa, bizi saxlayanda artıq deyirsən ki, qardaş, idmandayam, məhz edə, belə özü, əslində biz xoşlamırıq elə şey eləmək, amma nəsə axırı gəlib bu nöqtəyə çatanda, Uca inanmırlar ki, sən də elə həmin qeydimlərdənsən ki, o bəcik asıblar özlər. Yox, özlər. Şahit, sən bir dənə şey deyim, bu uğurları qoyaq bir qıraq, sən 5-ci elementdə əgər çıxış elədinsə, bundan sonra sənə Şahin, mən sənə bugün çox sual vermədim, çünki həqiqətən də mənim çox yaxın dostumdur Şahin. Dostum olanda sual vermirlər. Bilirsən nəyə görə, çünki mən onu yaxşı tanıyıram, bir az süni çıxacaq, indi mən ondan nəsə soruşsam. Onun hər tərəfli yaxşı tanıyıram. Həqiqətən də demək istəyirəm ki, Şahin çox gözəl insandır. Bu, indi elə söz xətrinə deyilmir. Amma onu da qeyd edək ki, həmin o Ford Bayard layihəsindən biz demək olar ki, idmançıların çoxsunu tanıdıq. Ondan sonra müxtəlif digər layihələrdə də çox qəribədir ki, idmançılar həqiqətən də hər biri demək olar ki, çox gözəl insanlar. Hamısı, biz indi aralarında var, biri daha çox lovğalıdır, biri təmbəldir. Hamısı çox mədəni insanlardır. Çox fərq. Mən indi başa düşmürəm, bu insanlar belə mədəni, gözəl insan olub gəlib idmana düşürlər və yaxud da idmana düşəndən sonra... İdman tərbiyələşdir. İdman tərbiyələşdir. İdman tərbiyələndir. Əlbəttə ki, ailə faktoru da var. Burada ailə də əsasdır. İnsan hansı ailədən çıxır, hansı tərbiyəni görür. O da çox vacibdir. Mən çox sağ ol deyirəm öz valideynlərimə, anama, atama ki, düzgün yönəldiblər məni, düzgün tərbiyələndiriblər. Biz də sənin valideynlər və təşəkkürümüzü bildiririk ki, sənin kimi oğul yetişdiriblər vətənə və eləcə də ailə və salamlarımı çatdır. Hüsniyə demək istəyirəm ki, tamaşaçılara çatdırım ki, burada mən iki nəfərin arasında oturmuşam ki, Hüsniyənin də ikiz uşaqları var. Şahinin də ikiz uşaqları var. İndi sizin hərkizə sual verim. Çətin deyilmi ikiz uşaqları böyütmə? Çünki mənim də ən böyük arzum olub ki, ikiz uşaqlarım olsun. Bilmirəm ki, böyüyürlər. Sən də elə ona görə sual verir. Mən yazımda dedim, Hüsniyyə xan, biz Forkberg'da olanda hələ uşaqlar, siz bütün günü skarla baxırdınız, hələ uşaqları belə görməmişdiniz zamanı. Və mən nəyə görə məhz bu sualı verdim, qəsdən bu sualı verdim, çünki nə Hüsniyyə, nə Şahini demək olar ki, Bakıda tapmaq olmur, evladları onlarsız böyür, tanıyırlar evə gələr. Mən də Şahinə zəng vurmuşdum ki, Şahin, mən istəyirəm uşaqlarım karateyə geçsin, istəyirəm sənin yanında olsunlar. O da biz Masaldırda yaşayırıq, Məkidə bilsə tamamilə başqa bir yerdə də alınmadı, amma idmana gedirlər ki, başqa bir idmana. Elə bilirsən ki, zəng gələdim Şahinə ki, Şahin 2 dənə 200 kaləskam qalır, verir sənə. Şahin, çox sağ olun, amma bizim sonda bir sualımız da var, ənnəvi sualımız, onu sizə vermək istəyirik. Sizin 5-ci elementiniz nədir? Bu, əlbəttə ki, idman tamamlayır da bizi. Mən ondan bir başqa bir şey ağlıma gətirə bilmirəm, ona görə ki, idman mənə hər şey verib həyatda. İdmanın sayəsində hər şeyə nail olmuşam. Çünki nə bilim, bugünkü dövrdə nə olardım, avar olardım, nə bilim, nə olardım. Şahin, gülümdən sizə gül, xanımınıza verərsiz, əhmət olmasa. Sarı rəngdədir, nədənsə belə vida mənası daşır. Yəqin ki, üstünə demək istəyirdi ki, biz bugünlük hələliyi Şahinlə vidalaşırıq. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, dəvətinizə görə. Allah razı olsun sizə, işinizdə uğurlar, həmişə belə sizin veriliş çox baxımlıdır, hamı gözləyir, ona görə həmişə belə baxımlı olmağınızı arzulayırıq. Çox sağ ol və mən səni belə bir çirkin kimi yenə də yola salmaq istəyirəm. Çox sağ ol, Allah razı olsun, sağ olun, təşəkkür edirəm. Sağ ol, çox sağ ol. Şaqqaşaraq sala-sala getdi.
Deyəsən qonağımız deyir ki, gedim aparıcıları nokauta salım. Gəlirəm. Qarşılayın. Kickboxing üzrə 6 qat dünya çempionu Pərviz Abdullayev. Salam Pərviz, xoş gəldin. Salam, xoş gəldin. Salam, salam. Hayır, mən xoş gəldin. Kobra deyim ya Pərviz deyim. Yenə deyim, Kobra Pərviz. Niyə Kobra? Ay, camat soruşur, niyə Kobra? Ki, hə, soruşacaq ki, bu vəhşi təbiətdə bu qədər heyvanın, ilan növlən olduğu yerdə niyə məhz Kobranı seçmisiniz? Yoxsa sizə verib, adətən idmançılara o ləqəbəri verilir də, hər hansı bir xüsusiyyətə görə? Kobra, belə deyim də, 2007-ci ildə kanalların birində döyüş layihəsi keçirilir, D8 layihəsi. Bu layihədə hərə özünə bir ləqəb seçirdi. Nəsə özümə daha çox yəni, yaraşdırdığım ləqəb kimi, nəyə görəm, mənim gözlənilmə zərbələrim var həqiqətən də, yəni nokaut zərbələri. Ani şəkildə vururam və nokaut alınır. Nəsə oxşatdım, belə oldu ki, o ad mənə oturdu, yaraşdı mənə. Elə o vaxtdan da Kobra. Yaraşdı. Deyəndə Pərviz tanımırlar. Götür biz də baxaq. Yaraşdı. Ağırdı mən onu götürə bilmərəm. Nokaut. Der kənar verə nokaut. Yo yo, bunu götürmək üçün idmançı gərək olarsan. Bu 2018-ci il sonuncu kəmərdir, yəni dünya kəmərdir. Bu kəməri beldə gəzdirirsən. Bu neçə kilo tutmaq olur ki? Nə qədər ağırdır. Neçə kilodur? Kilosunu bilmirəm. Kilosun bilmirəm. 10 kilo olurdu. Bunu, olar, olar. Yəni bu hər halda qırmızı medalı bu əvəz edir də. Bizdə belədir. Peşəkar yəni döyüşlərdə dünya yarış, dünya çempionluq yarışlarında titul yarışları gedir. Orada yəni medal, kubok yox, kəmərdir. Yəni bu qızıldan boksda, amma qiymətli əşyalardır üzərindəki. Maşallah. Sizə qiymətini deyə bilərəm. Qiymətini deyin də. 20.000 manata başa gəlir. 20.000 manata. Kəmərin dəyəri. Sağ olun, siz qonaqlarımız yapar. 20.000 ortada fırlanır, söz. Valla, yaman da. Məni maraqlandıran isə ən çox o oldu ki, Pərviz, adətən idmançılarımız belə de, idmana görə təhsil almaq imkanları o qədər də olmur. Bəli. Yəni, peşəkarcasına özlərini tam vaxtları ilə idmana sərf edirlər. Siz isə tarix fakültəsini bitirmişsiniz. Tarixçi, kickboxer. Görmüsən eləsin. Mən görməmişəm və mən ümumiyyətlə tarixçiləri çox sevirəm və hörmət eləyirəm və özümün də belə bir arzum olmuşdu nə vaxtsa ki, tarixçi olun. Amma ilk dəfədir idmançı tarixçi görürəm. Necəsə bu sizə idmanda kömək olub? İnanırsan, yəni, bu ən maraqlı həmişə məndən soruşulan mövzulardır. Yəni, yəqin ki, idmançısını qutarmışsınız. Deyirəm, yox, Bakı Dövlət Universitetinin tarix fakültəsini bitirmişəm. Yəni, inanılası bir şey deyil. Mən özüm yəni, məktəbdə də tarixdən olimpiadalarda iştirak eləmişəm. İkinci yer, üçüncü yer məktəblər arasında. Öz məqsədim idi universitetə girmək. Sadəcə olaraq, idmana paralel olaraq aparırdım idmanı da eyni ilə. 12 yaşında idmana başlamışam və məktəb illərində də həm məktəbdən çıxırdım, evə gedirdim, evdən qaçırdım idmana. Sonra universitetə girəndə də universitetdə də elə. Universitetdən çıxırdım saat 1-də, gedirdim evə, oradan gəldim yəni məşqə, yəni belə bir hər şey, yəni idmanla o yəni təhsili paralel. Yəni bunu mümkün etmək, yəni ki paralel olur. İnsan və istəsə hər şey. Söylədiniz ki, 12 yaşında peşəkar idmana başlamışsınız da, adətən eşidirik ki, uşaqları gərək erkən verəsən idmana ki, onlardan bir peşəkar bir adam olsun. Adam olsun. Amma 12 yaş kifayət qədər, yəni... Yəni idman fərqlidir də, məsələn, gimnastika dedikdə, məsələn, o yəni, 3 yaşdan, 4 yaşdan başlamalıdır. Biz, mən birinci idman növ olaraq başqa idmandan başlamışam. Yəni, bir gün güləşə getmişəm. Hə, o sizdən qabaq şahin idi qonağımız. Deyir ki, bir uşağı verirlər judoya, sonra karateya, sonra boksa, sonra nə bilmək, ondan deyir, heç nə olmayacaq. Düz deyir. Düz deyir, amma siz sanki təqzib edirsiniz. Yox, mən elə demək istəmədim. Yəni, mən daha sonra kickboks da tamam etdi və özümü kickboks da tapdım. Amma bildiyimizə görə valideynləriniz istəmirdi ki, siz idmanla məşğul olasınız. Heç va. Doğrudan nəyə görə? Adətən axı kömək eləyirlər. Yox, yox, bizdə yəni maraq olmuyubdur. Sadəcə mən belə deyim də, qardaşımla məşğul olub, bir yerdə başlamışıq. O da çempion olubdur, respublika çempionu, dünya çempionu. Sadəcə o gözündə problemlər görə atdı. Biz ikimiz də bir getmişik məşqə, amma ikimiz də ağlayaraq getmişik. Yəni, yox, getməliyik, mümkün deyil. Amma yəni, evdə idmana. Bu bir problemə çevirmişdə. Problemə çevirmişdə, olmaz. Ondan sonra oxumaq lazımdır, təhsil lazımdır. Bizdə əksinə ağladıb idmana göndərdilər. Bizdə yox, bizdə elə, biz özümüz istəyirik. Valideyn Ərviz hansı peşənin sahibləridir? Atam power-dır, belə demək. Aşpaz. Aşpazdır, anam mevdar qadındır. Sadəcə yəni, maraq olmuşdu. Bəlkə qorumaq şəklində. Valla sən yəni idmanı yenirsən, oxumaq yaxşıdır. Hər, məsələn, yarış olurdu ki, bir yarışda məsələn, burnum qırıldı belə, buradan da sümük belə çıxmışdı. Sonra çox eybəcər bir şey olmuşdu. Dizlə dəydi, zərbə diz zərbəsin. Və onda dediniz ki, çaş ki, valideynlərimi... Yox, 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 mən hələ əksinə belə pis oldum ki, yəni, yarış axıra qədər döyüşmədim. Mən döyüşmək istəyirdim, həkimlər qoymadılar.
evə gələndə anama sən lazım idi bu. Bu nə? Mən sən ona görə deyirdim ki, lazım deyil deyirdim. Ağlamaq idi. Osmanlı İmperiyası 1821-ci ildə falan. İşte deyirəm idmanı gərək işi nə qədər çox sevəsən ki, burnundan sümük çıxsın. Sən burnundan sümük çıxsa verilişə axıracan apararsan. Həqiqətən də bir rahat bir 5 dəqiqə həkimlə sporlaşdım ki, mən döyüşürəm deyir, yox mümkün deyil. Mən üzgüçülüyə gedəndə yeri gəlmişkən verilişi düzdə aparmazdım sınıq burundan. Amma üzgüçülüyə gedəndə ayağıma hovuzun içində kafel sınmışdı, ayağıma girmişdi, xalın üstündən özə kəsmişdi sümüyə qədər. Həkimə getməməyin dərdindən axıra qədər üzmüşdüm də. Yəni vaxtla idi axı trenerinə. Yəni ki, hə mən də vaxtım səni sonra var uşaq oldum. Və Pərviz sizin indi kiçik oğlunuz da sizinlə bir gün məşq edir. Böyük oğlunuz sizinlə. 6 yaşı var. Bu gün ad günüdür. Nə gözəl. Təbrik edirik burdan. Sağ olun. 6 yaş olur bu günlər. Bu genetik bir istedaddır. Yoxsa sadəcə onun bu qədər peşəkar atası var və o onu öyrədir. Yoxsa misal üçün özünün bir istedadı yoxdursa fərqi yoxdur kim onu öyrətsin. Ondan heç nə, yəni peşəkar idmançı olmayacaq. Belə deyim də, məsələn, mən demişdim ki, əgər yetənək, talant olsa uşaqda, mən idman yolunu seçməyi, yəni özüm ona kömək eləyəcəm. Biraz çətin yoldur həqiqətən peşəkar idman. Lakin 3 yaşı vardı, yəni 3 yaşında artıq mənim döyüşlərimə baxdım ki, alınır da, var. Həqiqətən də hər kəs, bütün idmançılar, dostlarımız, hamımız da, yəni Şahin də, Ayxan da, hamımız. Yəni mənə görəndə deyirlər ki, uşaq nə edir? Həqiqətən uşaqda yetənək var, istedad var. Yəni bir şey, mən bir dəfə deyirəm ki, məsələn, bunu belə vururlar. Məsələn, onu 12 yaşda, 13 yaşda, məsələn, bizim uşaqlara, tələbələrə deyəndə götürmür. Məsələn, bunu bir dəfə deyirəm, bir dəfə alınır. Məsələn, mənim özüm, amma məsələn, yetənək yox, mənim özüm daha çox əmək, yəni zəhmətkeş olmuşam. Yəni çoxlu məşq eləmənin hesabına gəlib dünya çempionu olmuşam, digər yarışlarda qalib gəlmişəm. Bu arada 2005-ci ildə bir müddət idmandan uzaqlaşmışdı. Nəsə problem var idi, nəyə görə? Bilmədim, nəsə elə bir həvəsdən düşdüm, alınmırdı. Depressiya düşdüm. Hə, alınmırdı, nəsə. Nə alınmırdı? Elə bir nəsə, belə deyim də, elə sıxıntılar gəldi, yox idman istəmirəm, artıq işləmək lazımdır, işləyəcəm, belə bir şeylər oldu 2005-2006-cı illər. Bu elə belə olmur, hansısa bir səbəb olmalıdır. Nəsə gözləntiniz var idi, alınmadı bəkə? Yox, nəsə elə bir şey, bir yarışda uduzdum, sonra bir sənəd işləri vardı, onlar alınmadı, mənim yarış başqa bir ölkəyə getməyimlə bağlı. Sonra nəsə dedim, yox, idman bağlandı. Belə ruhdan tez düşənsən? Yox, deyiləm əslində. Bir dəfə olur, sənin həyatında olmur. Əslində elə deyiləm. İdman bağlandı, idman qutardı, sonra 2006-cı ilə təzdən yenidən düğün qayıtdı. Deməli, bir il haradasa pauza olub. İstirahat lazımdır da. Təmiz bir il. Təmiz bir il fasilə olub. Təmiz bir il. Olmalıdır da, deməli. Və sonra yenidən həvəsə gəldi və Cobra Kickboxing məktəbi açmaq. Və istədim, hə? Yox, hələ döyüşmək istədim. Hələ döyüşmək istədim və artıq bu lazımdır. Cobra Kickbox məktəbi lazımdır. Demək olar ki, adım və kütlə, yəni mənim də özümün kütləm var. Bu istək nədən irəli gəlir? Yəni, bu bir qazanc kimi düşünürsünüz, yoxsa bu... Təbii ki, bu qazanc kimi olmaz desəm yalan olar. Yəni, bu həm paralel olmalıdır. Həm belə, həm belə, həm... Yəni, idmançıları yetişdirmək özü bir... İnanırsınız, yəni uşaqla məşğul olduğun zaman baxırsan ki, yaxşıdır və ya qəşəng uşaqdır, alınır bunda nəsə, istəyirsən ki, o yarışlara çıxsın və sənin adını qaldırsın. Həm öz adı birinci, ikinci növbədə sənin, yəni Pərviz Abdullayevin və yaxud Kobra Pərvizin tələbəsidir. Onun özü artıq sənin uğurların davam eləməyə başlayır idmanda. Ümumiyyətlə, son vaxtlar bu dəbə düşüb artıq, hamı məktəb açır. Bu yaxınlarda məktəb açdı, amma kifayət qədər uğurludur. Bizim klub fəaliyyət göstərir, yəni başqa bir şəhərdə yenisi olsa. Pərviz, yeri gəlmişəm bu məktəbdən söz düşmüşkən, indi xanımlar arasında çox dəbdədir, kickboxinglə məşğul olmaq. Başa düşmürəm. Niyə başa düşmürsən? Niyə başa düşmürsən? Mən indi yeri rahat edir. Pərviz onu mənim yaşadığım yerə bir rahat yerdə açdı. Qadın idmanı deyil o. Deyil. Qadın idmanıdır, yoxsa deyil Pərviz? Belə deyim də mən, yəni tam açıq deyəcəm, səmim olacam biraz. Mən deyərdim ki, özü üçün və yaxud da sağlamlığı üçün, arıqlamaq üçün, yəni bu kickboks tam uyğundur. Formada olmaq üçün. Çox uyğundur. Məsələn, mənim yanıma qız gəlirdi, 25 günə, məsələn, 5 kilo
çəki getdi, bədən bədən o hə bu yəni, belə bədən bir şey daşımı, da, çox çox özü də özünə çox. Amma o ki qızlar başlayır sparinqə çıxmaq, bir-birinin sifətini sındırmağa. Yox, mən bir-birimə qızlarla heç vaxt çıxmazdım sparinqdən. Və qızlar var, məsələn mən Taylandda məşq toplantılarında idim, Taylandda. Qızlar gəlir ora, yəni heç bir fərqi yoxdur və bizim işləməyimizdən də eyni vuruşlar, yəni fiziki güc, sürət, yəni biraz fərq edir. Eyni sifətdə. Amma inanç gözəllərdir. Gözəl qızdır, baxsan ki, vuruşurlar da, qan yerəyir. Çox maraqlı. Mən sizin məktəbi gözləyirəm. O. İnşallah yoxsa... bir həftəyə statistikanın yanında. Oy, statistika, vəssalam. Vəssalam. 25 günə 5 kilo. Çox deləmək olar onu. Dostum, əziyyəti çoxdur. Amma o yaxşı, o arıqlamağı bildi, amma doğrudan da bir çox xanımlar məhz ona görə gəlir. Çünki eşitmişəm ki, çox yaxşı bədən forması kickboxinglə qurmaq olur. Amma yaxşı, bu bədən, bu gedirsən, bu əziyyət çəkirsən, hər halda sabah küçədə kimsə sənə sataşsa, cavabını verə bilərsən heç olmasa. 100%. Yəni, heç fikirləşmədən bil ki, həmin adam artıq yerdə uzanıbdır. Həy. Bu başqa, belə olmalıdır da. Yəni, başlayırıq, yox, ümumiyyətlə idmançı davaz almaz, sakin olar. Yəni, orada, məsələn... Buyur, geçsin. Elə bir vəziyyət ola bilər ki, yox, idmançı, həqiqətən o peşəkar idmançıdan söhbət gedir, sakit olurlar. Məsələn, mən sakitəm, mənim təbiətim sakitdir. Sədə dalaşmağa o qədər üstünlük vermirəm, olub, demirəm, olmayıb. O artıq biz hansı həddə olur, gəlir həddi keçir də səni, artıq səni bezdirir ki, məni vur. Bizim idmançılar fikir verdi, necə hamısı fakturnidir və simpatikni, aktorlar, oxşular. Niyə çəkmirlər bunlar, niyə bəs Boomer var idi Rusiyada, belə bir kino, serial Boomer. Orada belə idmançı, idmançı oğlanlar, fakturlu hamısı. Belə bir kino lazımdır, kükədən, belə də. Yox, doğrudan əslində lazımdır motivasiya. Nəyə görə lazımdır? Biz verilişin birinci hissəsində danışdıq ki, şairlə o vaxtı Van Damme-a baxırdıq, Rainbow-a baxırdıq və uşaqlar, oğlanlar istəyirdilər getsinlər. Birincisi, indi həyat yoxdur. Məhlə yoxdur. Uşaq çıxsın, futbol oynasın, dalaşsın, sınsın, qol cızılsın. İndi uşağın qolu cızılır, nə bilim, harasısa əzilir. Telefona cızılır onun qolu. Yox. Hay, həşir qarışır. Mənim yadımda qardaşımın burnu sınırdı. Bir gün gəlirdi qolu sınırdı, bir gün nə bilim, hə, sakitcə aparırdı. Biz evi ölü kimi qaydırdıq, belə meyit kimi. Yəni, bu normaldır. Günün altında futbol dayanmadan, həyat bağlıdır. Axı, sabah bu güclü cinsin nümayəndəsi, artıq o güclü sözünü də oradan yığışdırsaq, dayı nə olacaq? Rəqəmli. Mənim arzularımdan biri də həqiqətən gözəl filmlərdə çəkilmək. Valla, olmalıdır. Çünki material var, material var. Çəkməyə material var. Faktura var. Çəkən yoxdur, Malik. Niyə yoxdur? Bəs istedadlı rejissorlar var. İstedadlı rejissorlar var. Onlar da çəkəndə, niyə desin də kimləri? Bəlkə problem sizlədir, qanarar çox istəyirsiniz. Yox, elə bir şey yoxdur. Yəni, gözəl bir şeylər olsa, layihə, qəşəng layihə olsa, keç çəkilmək olar. Amma fikirlər var, özümüz də eləmək istəyirik. Yoxdur ki, axı hansı filmlər çəkilir? Bir, yəni ki, yoxdur da. Əsl küçələn, belə real. Hələ filmlər çəkilmir axı, çəkilir, hırd, mırd, ha, hi, hu, ha, ha. Kumirlər olsun. Ona da yəqin siz çəkilməzsiniz, düzdür? Yaxşı məhz, yox, yox. Hər filmə də çəkilməzsiniz. Sən çəkilərsən üst niyə hər filmə? Hər filmə. Çəkilsəydim, çəkilərdim də. Mən hələ də gözləyirəm. 40-ı keçirəm, hələ də gözləyirəm. Gözləyə gedəcəksən. Yox, Morgan Freeman 40 yaşında ilk dəfə filmə çəkilib də. 2 ilim qalıb. Amma həqiqətən bir, yəqin ki, 1-2 il isimdə mən də tutuzdura zamansa bilim. İnşallah, çox istəyir. Mən özüm çox istədiyim bir şeydir. Və Pərviz eşitmişik ki, bir çox ölkələrdən həmin ölkənin vətəndaşlığını təklif ediblər sizə, həmin ölkələrin vətəndaşı olmaq. İmtina etmişsiniz, yoxsa nə olub? Bilə, ilk dəfə 23 yaşım vardı Kanadada. Yəni, mənim dostum oradaydı, orada oxuyurdu, Toronto şəhərində. Mənim döyüşlərimi orada göstərmişlər, klub, böyük klublar vardı. Orada çox maraqlı olur onlara bu döyüş növləri. Onlar dəvət elədilər məni rəsmi şəkildə ki, məsələn, dəvət göndərik, viza göndərik, hər bir şey bizdikdir, yəni burada yaşayasınız, bizim klubun adından çıxış edəcəksiniz. Nəsə, bəlkə də indiki yəni, düşüncə, indiki fikrim olsaydı, mən yəni, gedərdim. Yəni, demirəm, vətəndaşlığı qəbul eləmək, amma orada döyüşmək, orada inkişaf etmək daha... Yəni, mən dediyim, məsələn, peşəkar döyüşlərdən söhbət gedir. Yeri gəlmişkən, sadəcə olaraq bir məlumat üçün verim, bəlkə kimsə bilmir, dünyada Talent Visa adlı bir viza var. Əgər sən sübut edirsən ki, bu idmançılara, incəsənət adamlarına adiyyatı var, malik və s. aparıcılara, televiziya işçisi, idmançı və s. Sən əgər göstərirsən ki, sən doğrudan da istedadlısan, sənin bu kimi nailiyyətlərin var və əgər sənin hər hansı bir olimpiya medalı və yaxud da xüsusi belə bir kəmərin varsa, dərhal həmin ölkələrin bu 6 ölkədə vətəndaşlığı verilir. Doğrudur.
doğrudan. Bəli, tam vizu maraqlı. Yeri gəlmişkən bu yaxınlarda mən zəng eləmişdilər ki, elə bir viza təklifi var idi. Səncə mən ala bilərəm elə bir viza? Amma o 6 ölkə Birləşmiş Ştatları özdü. Aha, çünki bu İngiltərə, Birləşmiş Amerika ştatlarıdır, Kanada, Yeni Zelandiya və bir hansı ölkədir, yadımda deyil. Ala bilərsən, əgər sənə hələ əməkdar artist və sənə bir ad versələr, doğrudan deyirəm, o adın daha asan olur. O olan deyil, çünki məndə heç artisti yoxdur, sən axıbı bilirsən. Bax, siz tarixçi, yəni peşəniz aldığınız təhsil tarixdir, amma idmançısınız. Övladınız indi hal-hazırda 6 yaşı var, düzdür, hələ tezdir danışmaq, amma idmanla artıq peşəkar olaraq məşğul olur. Sabah siz də öz valideynləriniz kimi sadəcə olaraq əksini söyləməyəcəksiniz ki, getmə tarixə olsun, bilmirəm, riyaziyyat fakültəsinə. Əsas idman axı səndə bu yaxşı alınır. O da deyəcək ki, yox, mən riyaziyyatçı olmaq istəyirəm. Sənə nə olur, Hüsniyə, nə dil oturayım səndə? Yaxşısınız, mən sənə deyim ki, Hüsniyə hər qonaqla belə aktiv olmur. Belə məndə başlayıb görür ki, simpatiyası var, yəni pəstişi kərvızdır deyəsən. Yox, maraqlı insandır. Çox sağ olun, yəqin sağ olun. Sual verirəm, nə salırsan onu. Amma maraqlı sualdır. Hə, görürsünüz. Məncə mən deyəcəm. Mən daha çox idmana meyilliyəm. Mən daha çox idmana meyilliyəm. Həqiqətən istəyərəm ki, görürəm o uşağı. Orada görürəm. İnşallah ki, mən görürəm ki, peşəkar boks, başqa zirvələr. Maraqlıdır, kobra qızıl balıq tutsaydı, ondan 3 dənə hansı arzusunun yerini yetməsini istərdi? Maraqlı sualdır. Görsən, istəyir, mən arzular. Arzular suallar verirəm. Öyrənirsən. O qədər arzu var. Üçə sığmır. Üçə sığmır, alsın deyəsən. Belə deyim də, yəni bütün arzuları, mən deməzdim bütün arzuları reallaşdıran puldur. Yox, yəni, amma yəni, qızıl balığa əziyyət verməyə dəyəməz də, qızıl balığa dəyər ki, oradan 100 milyon dollar verməyə. Bütün işləri görək. Floyd Mayweather kimi. Yəni, nə arzu deyək? Yaxşı, təbii. Amma mən olsaydım, o qızıl balığa deyərdim ki, səndən 3 arzu yox, bir arzumu yerinə yetir, onu istəyirəm ki, bütün arzularım yerinə yetsin. Bundan da hər şey həll eləmiş olardım. Yaxşı, seçmişəm. Səni tez-tez belə tusovqalarda görürəm. Hansı bir eventlərdə, show business arasında. Bu sənin bir imicündür, yoxsa tez-tez çağırırlar səni? Yəni, özüm istəyər, həm istəyir... Yəni, show business aləmində səni hamı tanıyır. Yəni, özüm də meyilliyəm belə, yəni ki, elə bir şey, özüm dedim, axı, aktor olmağı xoşdur, istəyirəm, daha arzumdur, istəmək istəyirəm. Həm də ki, çağırırlar, yəni, görmək istəyirlər mən orada, mən də, yəni, baxıram, amma seçimlər olur da, yəqin ki, seçim edirəm, hansı yerlərə getmək lazımdır, harada olmaq lazımdır. Mən də sosialcı. Mənim çox xoşuma gəldi ki, Pərri səmimidir, belə sual verəndə deyimlər, yox, bilirsiniz nə, bilmirəm, necə var, elə də söyləyəm. Yəni, Şahin səmimi deyil idi? Yox, mən indi Şahinlə müqayisə eləmədim axı, niyə hayır yazışdırırsan? Şahini mən bilirsən ki, elə Ford Bayard'dan sevirəm və çox sevirəm. Gələk, oha, düzdür. Düzdür. Məşqə gəlmək lazımdır. Və Pərviz, bizim sonuncu sualımız, 5-ci elementiniz sizin nədir? Məqsəd. Bu cavab elə verin olmaq. Hamca məqsəd. Təki, bütün məqsədlərinizə çatasız. Çox sağ olun. Təşəkkür edirik, Pərviz. Saxta gedəcəyik məqsədə. Təşəkkür edirik və gülümdən sizə, belə idmançılara adətən bu tipdə gül dəsti verirlər. Çox sağ olun, minnətdarım. Şarı olmağına baxmayaraq, yenə də istərdik ki, sizinlə bir də görüşək. Təşəkkür edirik ki. Mən çox şad oldum, dəvət edin üçün çox sağ ol deyirəm. Həqiqətən də sizin bu veriliş baxımlı verilişdir. Baxımlı olmaqdan da qırağa üst verilişdir. Nə düşünürsünüz? Yeni mövzumda deyirik ki, bəlkə 5-ci elementi artıq bağlayaq. Mən deməzdim. Mən deməzdim. Daha da fərqli bir şeylər eləmək olar. Qonaq deməyəcək axı bezib. Mən deməzdim. Məsələn, mən burada olmağa çox şadım. Çox sağ olun. Təşəkkür edirik. Çox sağ olun. Təşəkkürlər. Sağ olun. Xoş olun. Sağ olun. Səməri götürməyəsə qalsın. Qalsın. 20 min qalsın. Oldu. Sağ olun. Sağ olun. Sağ olun. 20 minimiz artıq var. Yay kef eləyir. 20 min bu, 20 min Şahinin medalları. Yox, Şahinin medalları 20 min deyildi. Siz diqqətli qulaq asmışsınız qonaqlarımıza. Deməli, karate kombat növündə nakautu eləmək, mükafatı 20 mindir. Keçirir reklamdan sonra növbəti qonaqlarımızı işləyəcək. Maraq var o. Sonuncu qonağımız yaman darxır deyəsən, medalını da əlindən yerə qoymur.
bayaqdan baxıram, qonağımızın kəmərə yaman gözü düşüb, ha! Xanımlar və cənablar, qarşılayın dünya və Avropa çempionu Ayxan Mamayı! Salam, salam. Ayxan əyləşir. Mən istəyirəm oxuyum, Malikin rubrikası var idi. İndi bir dəqiqə yox, bir saniyəlik olar da Malik. Olar bir saniyəlik. Mən istəyirəm sadəcə olaraq tamaşaçılarımız da qoysun. Ayxan Mamayev karate ustası, 3-cü və 4-cü İslam Həmrəli oyunlarının qızıl medalçısı, Avropa oyunlarının qızıl medalçısı, dünya və Avropa çempionu, Şöhrət ordunun mükafatçısı, Şöhrət ordunun və 91-ci ildə görünən bu qədər gənc və tüm maşallah, maşallah. Amma bu qədər artıq uğur əldə etmişsiniz. Amma nədənsə əlində bir medalla gəlmiş. Şahin 10 kilo medalla gəlmişdi bura. Amma burada biri də var və o qədər gözəl tərtibatdadır. Bakı İslam oyunlarından qızıl medaldır bu. Yalnız, yəqin ki, Azərbaycanda medalın hətta verilməsinə belə diqqət yetirib bu qədər gözəl qablaşdırma hazırlayıblar. O, ağırdır ha. Qalın və yekədir. Və onların daxilində içində doğruçu qızıl var. Yox, neçəsə faizdir. Neçəsə faiz. Və Ayxan, bax, gəlmişsiniz, amma bu qədər uğurlusuz artıq. Belə olur ki, bundan sonra bəs mən neyiniyim? Qızıl medallarım var, şöhrət ordunu almışam. Əvvəla hər birinizi salamlayıram. Əslində, yəni, belə deyim, bir idmançı kimi medaldan heç vaxt bezməmişəm. O, çox qürur verici bir hissdir. Bildiyiniz kimi, Ağay Rafael bizim məşq yoldaşımız, fəxrimiz. 35 yaşı var, amma dayanmaq fikri yoxdur. Düşünürəm ki, ona baxanda gəncəm və nə qədər ki, canım suludur, hər zaman çalışacağım, bayrağımızı ucaldıb, himnimizi səsləndirəm. Tək elə olsun. Ayxan danışdı gənc, amma deyir ki, hələ ki, canım suludur. Adətən babalarımız belə deyirlərdir, nə qədər ki, canım suludur. Yox, sırf idmançı cəhətindən deyirəm. Və siz də karate ilə məşğulsuz və bir məqam var ki, hamıya, bütün idmançılara bu sualı veririk də. Biz Şahinlə də danışanda bu haqda danışdıq, Pərvizlə də. Pərviz söylədi ki, bir adamın gərək bir idman növünə həvəsi olsun ki, həmin idman növündə uğur qazansın. Siz niyə karateni seçmişsiniz o qədər idman növləri arasında? Əslində, biz ailədə 4 nəfər olmuşuq, anam, atam, böyük qardaşım. İlk olaraq bu idmana böyük qardaşım gəlib. Bizim çox kasıb olmuşuq, imkan olmayıb mənim gəlməyimə idmana. O vaxtı yadımdadır, Şirvan vaxtları idi. Sizə bir 21 il bundan qabağı deyirəm. Və mən qırağda müxtəlif hərəkətlər eləyirdim. Mənim şəxsi müəllimim Şahin Xudaverdi, mən Razində başlamışam məşqləri, Bakı Xanlı qəsəbəsində. Və müxtəlif hərəkətlər eləyirdim və müəllimim Şahin Xudaverdiyə valideynlərimə söylədi ki, çox həvəslidir, qoy Ayxan da gəlsin, yəni heç nə ehtiyac yoxdur, inanıram ki, gələcəkdə yaxşı idmançı olacaq. Və sonra da elə oldu ki, qardaşımın səhəti ilə bağlı ürəyində bir problemlər yaşandı, idmanı buraxmalı oldu. Amma mən davam etdim və şükürlər olsun. Və yaxşı ki, davam etdim. Onda demək olar ki, bugün bütün uğurlarınızı məhz həmin o müəllimə borcusunuz. Bəli, bəli, əlbəttə. Bu, yəni, evdə necə anamız, atamız, bu da bizim bir məktəbdir. Biz artıq 21 ildir mən bu idmanla məşğulam. Bu, mənim demək olar ki, həyatımın çox bir hissəsidir. Demək olar, bütün həyatımdır. Və orada bizə böyüklük eləyən bizim müəllimimiz olub. Onun sayəsində biz bura gəlib çatmışıq. Ayxan, ən çətin yarışınızı xatırlayırsınız. Ən çətin döyüşünüz kimlə olub? Ümumiyyətlə, çətin döyüşlərimiz çox olub. Amma mən niyə bura 2 dənə ən əsas medalı belə deyək gətirdim? Avropa oyunları oldu, ilk Bakıda keçirilən. Və bu yarışda 5 döyüş keçdim. İkinci döyüşdə almacıq sümüyüm sındı mənim və ondan sonra mən həmin döyüşü də bitirdim və ondan sonra 3 döyüşü də döyüşdüm. Almacıq sümüyü harda? Burada, üzünüzdə sındı və siz onu döyüşü də mənə apardılar həkim yanına. Mən söylədim ki, mən davam eləyəcəm, vəziyyətim yaxşıdır. Çünki biz bu yarışı 2 ildir ki, hazırlaşırdıq. Və o boyda əziyyətin, zəhmətin hansısa bir zədəyə görə saxlamaq istəmirdim. Hansısa sınığa siz hansısa bir zədə deyirsiniz? Yəni, bu zədə. Amma yenə də... Amma döyüşü uddunuz. O döyüşü də uddum, ondan sonra 3 döyüşü də uddum. O həmin medal Avropa oyunlarındadır. Bu Avropa oyunlarındadır, bəli. Mənə elə gəlir ki, əl əfsus da belə xoşdur, çünki öz ölkəmizdə keçirilən tədbirlərdir. Həm
həm öz azərkeşlərimizin önündə, həm valideynlərimizin, bütün doğmalarımız və bizi karateçiləri ən çox tanıdan şəxsən özümü Avropa oyunları oldu. Öncədən də dünya Avropa çempionu olmuşdum, mükafatçı olmuşdum. Elementar sizə deyim, Instagram səhifəmdə 2000 izləyici var idi, bir həftə içində 22000 oldu. Sırf yani bu qələbədən sonra 21 dənə qızıl medal oldu vətənimizdə, onlardan biri də mən oldum. Yəni bunun üçün də həqiqətən çox sevindim. Hansı daha xoşdur, bu medal yoxsa 22000? Əlbəttə bu medalın yerini heç nə verməz. Eyni şey dedim yollarda. Yəni bu etiraz etmirsiniz də. Mən bu medalları bir-bir geyinirəm olar. Çünki mənə gəlir ki, mən heç vaxt qismət olmayacaq belə bir medal daşıma. Amma yenə də heç olmasa hansı növdə aparıcılığa görə medal vermirlər, rejissorluğa görə medal vermirlər. Bugünkü verişdən sonra verəcəklər. Amma bugünkü verişdən sonra. O qədər dedin, ağladım burada. Yəni, ümumiyyətlə, indi bizim artıq üçüncü idmançı qonağımızdır. Mən baxıram, həqiqətən də fikirləşirəm ki, son nəticədə hansısa bir məqsəd var ki, sən bu medala görə, yəni ki, mən bilmirəm, biz qocalandı divardan nə atacaq, yedirəm beciklərimizi. Nauşiklərimizi atacaq. Yox, sən yığırsın axı, mən bildiyimə görə, arxivin var, qoyacaqsan, diskə deyəcəksən, baxın. İş ondadır ki, mən qorxuram ki, o vaxta qədər VHS kasetlər artıq sıralacaq, yəni sıfır, nə deyirlər ona, cifravaniyada elektronlaşdırarsa. Ayxan, deməli, bax, dediniz, bu belə bir zədə almışdınız, ondan sonra davam etdiniz, yarışı uddunuz, ondan sonra da uddunuz. Nə sizə o motivasiyanı verir ki, o boyda ağrı ilə, zədə ilə siz pula görə, yoxsa ayıbdır, mən belə evə qayıda bilmərəm, yoxsa nə var ki, bax, o sizi o ağrıya qalib gəlib gedib onu qazanmağa? Yəni, tam səmimi deyirəm, biz bilirdik ki, artıq 1-2 gün qalmış yarışın başlamağına bizə dedilər ki, qalibə 150 min pul veriləcək. Amma sırf... Bitirim sözümü. Həqiqətən, orada döyüşəndə zərrə qədər də olsa pulu yəni düşünüb döyüşməmişəm. Amma döyüşdən artıq qalib çıxandan sonraki anladım ki, bu qədər pul qazanmışam. Onun ləzzəti bir başqadır. Çünki mən, yəni biz 16 il kirayədə yaşamışıq, çox kasıb olmuşuq da. İndi şükürlər olsun, özümə çox yaxşı şərait qura bildim. Yəni, o məqsədi düşünüb doğrudan da valideynlərimi bir çətinlikdən çıxartdım. Mənə həmişə ən çox dəstək olan mənim anam olub. Allah bütün valideynlərin canı sağ eləsin. Mənim anam yəni çox xarakterli bir xanımdır. Mən zədələnmişəm deyib düzəl get məşqə. Yəni, elə olmayıb ki, nə günə düşdün, bitir, yəni belə. Yox, yəni elə olmayıb, hər zaman deyib ki, zədələndin, inşallah düzələsən, davam elə. Ayxan, maraqlıdır, 150 mini ilk nəyə xərclədiniz? İlk ev aldım. İdmandan bezib ayrılmaq istədiyiniz vaxt olub? Deməli, bizdə əvvəllər, sizə 2007-2008-ci illəri deyirəm, sırf qalib gəlməliydin ki, Respublika çempionu olmalıydın ki, harasa xaricə çıxasan. Əvvəllər çıxa bilmirdim xaricə, ona görə yəni Respublika çempionu ola bilmirdim, çox pis olurdum, çox əsəbləşirdim və idmanımı atmaq istəyirdim. Halbuki çox xarakterli birisiyəm, sadəcə alınmırdı, insanlıq olur. O pis anlarımda həmişə anam dəstək olub ki, get, sən bacaracaqsan. Və mən bildiyimə görə siz futbolu da çox sevirsiniz. Və haçansa seçim qarşısında qalmışsınız, bəlkə futbola gedir, olub, futboluna məşğul olub, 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 yəni o bezdiyim vaxtlar olub və o ərəfələrdə müəllimim yəni qoymayıb gedim. Çünki müəllimim mənə bir söz demişdi, mənim haqqımı qaytar. Sonra çıxarı gedirsən, get. O söz məni çox tutmuşdu. Yəni, həqiqətən, mən çox... Haqqı qaytar deyəndə nəyə nəzərdə tuturdu? İllər boyu. Onu bilirəm ki, müəllim onu normalda heç vaxt deməz. Amma o qəsdən demişdi ki, o mənə təsir eləsin. Çünki bilirdi ki, yəni, müəllim, necə deyərlər, ikinci ata kimidir, o psixologiyanı bilir. Və onu qəsdən mənə demişdi ki, mən idmanda qalım. Çünki o sözlərdən sonra mən müəllimi, yəni, buraxa bilməzdim. Halbuki getmək istəyirdim. Yəni, mənim haqqımı qaytar, sonra hara gedirsən, get. Sonra şükürlər olsun ki, yəni, artıqlaması ilə qaytardır. Bax, indi medala baxıram, burada yazılıb Bakı 2015. Baxıram və
Birden fikir verdim ki artık 2019. ildir. Demek olar ki 4 il keçib ama elə bir sanki dünən stadionda oturmuşduq, o mühteşem açılış mərasiminə baxırdıq, idmançılarımızın döyüşlərinə baxırdıq. Amma bu qorxutmur ki sizi vaxt belə tez uçur. Həqiqətən arada sən 81-sən. Yox, yox, əslində doğrusu. Ondan gedir ki, yəni ki, fərqi nədir ki, 20 yaşın var, 40 yaşın var, yəni, yəni o vaxtda hələ fikirləşmirsən də, onu bilmirsən. Yox, əslində gözəl sual. Mən öz qorxumuzdan danışmıram. O qorxu bizə artıq ötüb keçir. Yəni maraqlıdır bəs gəncin fikri ki, bəs onu qorxudurmu ki bu? Qorxudur. Çünki onun da qarşısında müəyyən məqsədlər var. Bəli, onları hamısı nəyə görə deyirəm? İdmançıların da axı müddəti qısadır. Bəli, bəli. Vaxt bizim üçün əslində, başqa mənada uçur, sizin üçün başqa mənada uçur. Qorxudur, çünki bilirsiniz, mən keçən il 11 ay 2 zədəm oldu. O zədələr rüzubatından öz çəkimdə mən -84 kilo çəki dərəcəsində döyüşürəm və dünya sıralamasında 1-ci yerdə idim. 9 ay elə qaldım. O zədələrdən sonra 9-cu yerə düşmüşəm və hal-hazırda çox çətinliklərlə üzləşirəm. İdmançı üçün 9 yani, ay ilə 9 il kimi bir şeydir. Yani ona görə o dediyiniz sual həqiqətən adamı hərdən qorxudur ki, hal-hazırda elə bir gənc idmançılar çıxır ki, bildiyiniz kimi Karate artıq Olimpiya ailəsinə daxil oldu və gələn il bizi Tokyoda möhtəşəm yarış gözləyir. Qismət kimdədirsə inşallah. Siz Tokyoya hazırlaşırsınız. İnşallah ən böyük məqsəd, yəni hər bir karatesini düşünürəm ki, ən böyük məqsədi Olimpiya oyunlarında, yay Olimpiya oyunlarında iştirak edib medal qazanmaqdır. Xeyirlisi qismət yaxşı. Arxan, bu uğurların arxasında daha çox qurban vermisən, yoxsa nailiyyət əldə etmisən? Gözəl sualdır. Əslində çox şeyə nail olmuşam, amma tam hər şeyə də nail olmamışam və çox şeydə qurban vermişəm. Həqiqətən o cavanlıq dediyimiz o illəri, yəni cavanlıq biz yaşamamışıq, belə deyək. Hansısa bir dostumuz, tanışımız gedib haradasa əylənəndə biz gecə gündüz yəni zalda olmuşuq. Mənim bir tendensiya xoşuma gəlir. İdmançıların çoxsu namaz qılır. Yəni hər üçüncü idmançı mən belə fikir vermişəm, namaz qılır. Bu nə ilə bağlıdır? Bu idman, din, nə tərsə paralel olaraq gedir, yoxsa necə olur? Valla, mən evdəkilərim... Çünki başqa sahələrdə mən görməmişkin, yəni, aktyorların çoxsu namaz qılsın ya da müğənnilərin çoxsun. Yəni, sırf idmançılardan söhbət gedir, sırf, yəni, çoxsu namaz qılır. Bizim, məsəl üçün, karatecilərin demək olar ki, 99% yəni, namaz qılır. Amma mən yəni, evdəkilərə baxıb qılmışam. Namaz. Yəni, belə. Dindar Eybidi Mali. Bəli, bəli, bəli. Bizim verilişimizi davam edək və mən baxıram Ayxanada, yenə də çox təəccüblənim. Bu karatecilər, hamısı bu qədər belə, sanki karatecilər yox, yogistlər də yox, yox, bu qədər təmkinli, sakit, aramla belə danışırlar. Sanki özəndən çıxarmaq mümkün deyil. Bax, sizin nə çıxara bilər özünüzdə? Bax, neynəsə burada əsəbləşərsiniz, bilmiyorum, stolu qaldırıb çırparsınız yerə. Yox, estağfurullah. Biz, yəni, mən ümumiyyətlə təbiətən çox sakit insanam. Bizdə elə idmançılar olub ki, sonu yaxşı bitməyib, yəni karatedən sırf deyirəm. Çalışıram bazardığım qədər, hansısa kimsə harasa, amma uşaqlıqda elə olmamışam. Uşaqlıqda əksinə, harada, dava, qırğın, hər yerdə var idim. Yəni, uşaq vaxtı biz, anamız bizi çox döyürdü. Döyürdü. Qorxumdan, yəni mamanın qorxusundan yəni gizlənirdik ki, biz bir dənə mama döyməsin də. Mən əlaçı olmuşam ümumiyyətlə məktəbdə də. Ananın qorxusundan oxumuşam, mamanın qorxusundan. Ananın qorxusundan yəni, karateçi olmuşam. Uşağınız var sizin? Yox, yox. Mən təzə ailə qurmuşam. Uşağınız olanda bu metodu işlədəcəksiniz? 100% işlədəcəksiniz. mən hal-hazırda yəni, dərs də deyirəm, artıq 4-cü ildir. Yəni, uşaqlar məndən çox qorxur. Yəni, mən belə çox mülayim insanam, amma məşqə gələndə yəni, tam başqa bir insan oluram. Çox tələbkar. Məni şəxsən valideynlər elə olur ki, axşam üstü yığdı ki, Ayxan müəllim bəs uşağa nəsə deyin, dərsini eləsin və yaxud. Mənim bir səsimə eşitdilər. Necə, biz də eşitmək istəyərdik. Həkə göstərəsin. Mən amma heç inanmıram. Yəni, siz danışırsınız, yəni, amma mən sizə baxıram. Deyirəm. Mümkün deyil. Mən heç anlamıram, siz vallahi, necə tatamiyyət çıxıb vuruşursunuz. Mən temperament baxımından. Bilirsiniz, yəni, mənə amma o çox kömək eləyir. Mən məsələn, çox sərbəst oluram. Döyüşdə mənim sıxılmağım olmur. Məsəl üçün, kimsə, mən ümumiyyətlə tənbəl idmançı olmuşam, belə deyim. Yəni,
nə baxımından biraz talant olubsa, biraz əziyyət çəkmişəm həmişə. Kimsə məsəl üçün 4 saat məşq eləyibsə, mən 1 saat məşq eləmişəm, lazım olan şeyi mənə bəs eləyib. Amma döyüşdə sırf mənə o çox kömək olur, çünki çox sərbəst oluram və lazım olan anda, lazım olan zərbəni vururam. Yəni, çox vaxt bizim öz məşq yoldaşlarımız məndən gözləmir hansısa zərbəni. Çox sərbəst oluram yəni döyüşdə. Həqiqətən də bu medalların çəkisini, yəni bunun arxasında olan o zəhməti görəndən sonra və bu mülayimliyi biraz anlamırsan, adam elə gəlir ki, Ayxan öz əkiz qardaşını göndərib, sən get verişi ola bilər, yəni mən gedim məşqimi davam edim. Yəni belə bir təsəvvür yaranır həqiqətən də. Və Ayxan, sizə də bizim ənənəvi sualımız olacaq. Artıq bugün 3 qonağımız var idi və bugünkü bu ilki mövsümü biz son olaraq məhz idmançılarla bitiririk və ənənəvi sualımız da ondan ibarətdir ki, 5-ci element, sizin 5-ci elementiniz nədir? Nədir ki, Ayxanı tamamlayan o element sonuncu? Ümumiyyətlə, mən həyatda ən çox istədiyim bir şey var ki, valideynlərim məndən razı olsun. Yəni, sırf bunu həmişə istəmişəm. Bacardığım qədər də əlimdən gəlin eləmişəm ki, hər zaman ondan baş ucu olsun. Yəni, 5-ci elementimiz valideynlərimiz. Bəli. Elə bizim adımızdan onda yeri gəlmişdə. Onlar hər zaman 1-ci elementdə əslində, amma yəni sırf... Sizin qəhrəman ananızə həm buradan salam deyirik, həm də bu günləri bizim adımızdan ona çatdırmağınızı xahiş edəcəyik. Çox sağ olun. Və bu oxuduğum ki, bu var idi qızıl medallar, dünya şöhrət orucunu inşallah gələn dəfə verişimizə gələndə artmasını istərdik. İnşallah. Uğurlar sizə, çox sağ olun. Çox sağ olun, minnətdarım. Sağ olun. Sağ olun. Çox sağ olun ki, gəldin. Təşəkkür edirəm. Təhvil verirəm medalı. Sağ olun. Bu qalsın. Bu qalsın burada. Medalla ayrılmaq çox çətin oldu sizə deyim uşaqlar. 4 elementi efirə hazırlayan Nirin Sağlamlıq və Gözəllik Mərkəzinə, xüsusən stilist İkram Əliyevə, talk show-nu daha zövqlə eləyən Zell Home mağazalar şəbəkəsinə, qonaqlarımızı dadlı təyamlarla təmin edən Moruq Cake House-a, verilişimizi təravətli güllər və hədiyələrlə təmin edən Gülüm Gül mağazasına, dadlı təyamlara görə Fruit Dekora, informasiya dəstəyinə görə ATV Az, Baku WS informasiya portallarına dərin minnətdarlığımızı bildiririk. Bir daha bütün şəxslərə və şirkətlərə təşəkkürümüzü bildiririk ki, daim 5-ci element talk show-suna dəstək olurlar. Ələxsus da informasiya dəstəyinə görə Baku WS saytına təşəkkürümüzü bildiririk ki, daim 5-ci element talk show-sunu işıqlandırırlar. Bəli, sağ olsunlar. Bəli, istəyəm. İndi isə keçək verişimizin belə son məqamına, ən dadlı məqamına. Bugün bizim 3 idmançı 5-ci elementlərimiz oldu, 3 dənə 5-cimiz oldu. Biri-birindən gözəl insanlar idi, biri-birindən səmimi insanlar idi, biri-birindən nə bilim, yalnız yaxşı sözlər demək olar onlar haqqında. Həqiqətən də bəzən insanlar elə gəlir ki, belə idmançılar özlərindən çox razı olurlar, belə ağır olurlar, amma heç də elə deyil. Nə vaxt idmançı qonağımız gəlibsə, bizim hər birimizin... Felişlər də çox rahat keçir idmançılarla. Ümumiyyətlə, mənə elə gəlir ki, yeni mövsümdən yaxşı olardı ki, 5-ci element idman. Nəsə elə bir şey eləyək. Və biz verilişimiz yeni başlayanda idmançılar təzə gələndə bizim verilişə qonaq. Mən həmişə bir sual verirəm. Elnur Məmmədli idi bizim ilk idmançı qonağımız. Elnura da o sualı vermişdim, çünki doğrudan elə bir stereotip var ki, idmançıdırsa, deməli, biraz o qədər də ağıllı deyil də. Amma ki, verilişimiz gələn ərfədə və gələn qonaqlarımız onun üçün bu dəyədə ki, doğrudan da bu səhv bir stereotip də deyil. Hətta tarixçi idmançılarımız da var. Demək ki, 4 ildir 5-ci element nahaqdan fəaliyyət göstərməyib. Biz bütün stereotipləri qırmışıq. Qırmışıq. Əziz tamaşaçılar. 5-ci il bu stereotipləri qıraq yoxsa yox, bunu yəqin ki, sizin rəyləriniz deyəcək. Odur ki, bizim Instagram səhifəmizdə yazın, fikrinizi bildirin, biz də baxaq, düşünək və qərar verək. Sintyabrda yenə sizin qarşınıza gələk, yoxsa yox. Görürsünüz də, yavaş-yavaş azalırıq. Beləliklə. Elə bu məqamda gün eynəyimi geyinim, çünki artıq yay mövzusunu açıq elan etmək olar. Gələn görüşlərə dək.